Bəzi səhifələr bu şəkili paylaşaraq yazırlar ki, iPhone Amerikada istehsal olunur. Hacı Qasimin qızı niyə görə iPhone işlədir? Məgər Hacı Qasimi iPhone şirkətinin sahibi şəhid edib? Məgər bir ölkə ilə düşmən isə orada olan yaxşı və faydalı hər şeyə düşmən kəsilməliyik? Özləri İrana və Rusa düşmən dedikləri halda İranın və Rusun istehsal etdiyi məhsullardan necə lazımdır istifadə edirlər? Bunlar elə bilirlər ki, hansısa ölkənin məhsulunu pulumuzla alırıqsa, həmin ölkənin artıq köləsinə çevrilməliyik. Bu mağara tayfası İsraildən pulumuzla harop aldığımız üçün az qalırlar ki, yəhudilərin ayaqlarını öpələr. O qədər mağaradan başlarını çölə çıxarmayıblar ki, daşınan və daşınmaz əmlakın satıldıqdan sonra alan şəxsən məxsus olmasından da xəbərsiz qalıblar. Cənab Neandertal, bunun adı kağız əskinasdır. Bunu verib bir şeyi aldıqdan sonra o artıq sənin malın sayılır. Aydındır.